Kiyev yaxınlığındakı Qostomel hava limanına Rus qoşunlarının hava hücumu nəticəsində An-225 tipli təyyarə mürəyyə yandırılıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Dövlət Rabitə Agentliyi öz Telegram kanalında məlumat yayıb. Rusiya qoşunlarının Kiyev yaxınlığındakı Qostomel hava limanına endirdiyi hava hücumu nəticəsində dünyanın ən böyük və güclü təyyarələrindən biri olan Ukrayna istehsalı An-225 tipli mürəyyənin yandırılması barədə məlumat var, deyə məlumatda bildirilir. Bildirilib ki, təyyarənin bərpası 3 milyard dollardan çox vəsaitə başa gələcək və 5 ildən çox vaxt aparacaq. Ukrayna bütün səylərini göstərəcək ki, bu işlərin haqqını işğalçı dövlət ödəsin.